Kuvve Mokartlı bölgesinin yeni gubernatoru Paata Xizanişvili Marneuli de qonaq oldu. O yerli özne idare nümayendeleriyle tanışlık karakterli görüş geçirdi. Görüşten sonra gubernator Marneuli'nin icra başçısı, onun muavinleri, belediye sədri ve xidmət rehberleriyle birge rayonda start verilmiş infrastruktur layihaleriyle tanış oldu. Evvelce Xizanişvili kitabxananın inşa prosesine dikkat yetirdi. Bununla bağlı yerli hakimiyyete öz məsləhətlərini de verdi. Azərbaycanın tarixi şəxsləri, dünyada məşhur yazarları, şairləri haqda kitablar Gürcü dilinə tərcümə olunaraq bu kitabxanaya yerləşdirilməlidir. Əlbəttə, Azərbaycanlı dahilər çoxdur. Həqiqətən də belə bir təklifi həyata keçirmək faydalı olar. Gubernator Gürcü Dili evində, Mədəniyyət evinin binasında və İdman məktəbində də oldu. Xizanişvili Güləş Zali ilə bağlı da maraqlı fikirləri sürdü. İdman məktəbinin rəhbərliyi isə yeni binanın maketini gubernatora göstərdi. Xizanişvili yerli hakimiyyətə söz verdi ki, bu binanın inşa prosesinə dəstək olacaq. Həyatım boyunca idman və mədəniyyət sahələrinə bağlı insan olmuşam. İdman məktəbinin mükəmməl bina layihəsini gördüm. Bu idman məktəbi Marneuli gənclərin inteqrasiyasına böyük təkan olacaq. Yerli özünü idarənin nümayəndələri gubernator ilə birlikdə imkansız ailələr üçün alınmış hədiyələrə yeni il hazırlıqlarına nəzər yetirdilər. Gubernatorun sözlərinə görə Marneuli səfəri ilə çox məmnun qalıb. Marneuli də bir çox layihələrin inşası gedir. Rəhbərlik bir komanda kimi rayonun çiçəklənməsini ilə məşğuldur. Amma iş rəhbərliyin çevikliyi ilə bitmir. Tikinti işləri ilə məşğul olan bu prosesdə iştirak edən hər kəs əhaliyə həvəslə xidmət göstərir. İndi yeni il münasibəti ilə minlərlə insana hədiyələr paylanır. Gələcək planlardan isə danışmaq belə istəmirəm, çünki mən tanış oldum, çox mükəmməldir. Gələn il biz yenidən görüşəndə bu rayonda çox ciddi inkişaf olduğunu görəcəyik. Bütün bunlar ümum ölkəyə, bu bölgəyə tövbəsini verəcək. Yeni təyin olunmuş Paata Xizanişvili, Kıvı Mokartlının gubernatoru Marlon rayonunda oldu. Burada yeni proyektlerden tanış oldu, əhaliyle tanış oldu. Əhaliyə yeni il arzularını çatdırdı. Onunla belə o söz verdi ki, büyük regionda işler görülecektir. İlk növbədə bizə qonaq olduğu üçün, diqqət ayırdığı üçün Cənab Paataya təşəkkürümü bildirirəm. Bölcə üzrə gubernator ilk olaraq bizdə qonaq oldu. İcra hakimiyyətinə yaxın yerləşən infrastruktur layihələrin bir hissəsini gubernatora göstərdik. Bizim həyata keçirdiyimiz işlər və gələcək planlar ilə tanış oldu. Çox razılığını bildirdi. Ümid edirəm ki, gubernator bizə daha tez-tez qonaq olar. Yerli hakimiyyət nümayəndələri və Kuvve Mokartlı gubernator aparatı gələcəkdə də sıx əməkdaşlıq etməyi planlaşdırırlar. Marneuli yerli özünü idarə orqanı kasıb ailələrə yeni il hədiyələrini paylamağa başladı. Bələdiyənin sədri və icra başçısı bildirirlər ki, yeni il ərəfəsində 300 sosial az təminatlı ailəyə ərzaq məhsulları təqdim edəcəklər. Yüzlər məbləğində pul isə qaçqın və müharibədə həlak olan qəhrəmanların ailələrinə köçürülür. Marneuli munisipaliteti 290 ailəyə hədiyə, yəni oradan undur, şəkərdir, düyüdür, haradasa 80 lar həcmində köməkliyidir. Ondan əlavə 500 aliyə, qaçqın ailəsinə 100 larda pul köməkli olur ki, yenilərini yaxşı qarşılasınlar. Yəni, munisipalitetin belə işləri gələcəkdə də olacaqdır. Bugündən Marneuli rəhbərliyi yeni il hədiyələrini paylamağa başlayır. Əhali arasında çox imkansız ailələr kateqoriyası seçildi. Məhz onlara, yəni 300 ailəyə qida məhsulları, un, şəkər və s. veririk. Məncə bu hədiyələrin miqdarı ötən ilə nisbətən 2 qat artıqdır. Həmçinin ötən il təxminən 150 ailəyə yardım verildi. Ötən il 150, bu il 300, gələn il isə imkan dairəsində daha çox ailəni hədiyələrlə sevindirəcəyik.
დაგურიგეთ ასეთი ნობათი, ეს ჩვენ დავიწყო ჩაშან პირველად. Yeni ilin gəlişinə barmaqla sayılacaq qədər günlər qalıb. Ona görə də biz yeni il süfrəsinin qiymətləri ilə tanış olmağa çalışdıq. Bu məqsədlə ilk öncə Marneuli bazarında qonaq olduq. Orada satıcıların alıcı sayının azlığından şikayətləndiyini gördük. Onlar deyirlər ki, yeni il münasibəti ilə ərzaqların qiyməti heç də artmayıb. Pendirin qiyməti həmişə olduğu kimi 8-10-lar idi. Hər kəsin yeni ilini təbrik edir, ailə bərəkəti arzulayıram. Ət 10-11-lar idi. Bu ilin hər fəslində belə olub. Ötən il ilə müqayisədə banan daha da ucuzlaşıb. Banandan əlavə heç nə satmamışam deyə başqa məhsulların qiymətini bilmirəm. Almanın qiyməti 2 lari, mandarin 1 lari yarımdır. Portuqal 2 lari, xiyar pomidor isə 3 lariyə satılır. Qiymətlər olduğu kimi qalır. Toyuq ətinin qiyməti 10-12 laridir. Ötən aylarda da qiymət eyni idi. Alıcılarımızın yeni ilini təbrik edirəm. Allah bütün Gürcüyə, Müsurmana, Erməniyə hamıya şadlıq şirinlik gətsin. Vam, söp praznik, pazdravlayayım. Yeni il süfrəsini açmaq neçəyə başa gəlir? Biz bu sual ilə sakinlərə müraciət elədik. Onlar isə təxminən 300 lariyə dedilər. Yeni il süfrəmizə lazım olan məhsulların yarısını ala bilmişəm. Ürəyim istədiyi kimi bazarlıq edə bilmirəm. Hər şeyin qiyməti artıb. Bugün yalnız meyvə ala bildim. Qalan şeyləri gələn dəfəyə saxlamışam. Təxminən 300 lari lazımdır ki, yeni il süfrəsi açasam. Yeni il yaxınlaşdıqca bayram hazırlıqlarına hamı qoşulur. Daxıllardakı yeni ilə özəl satışa qoyulan məhsullar da hələ 31-i günü axşam saatlarına dək öz müştərisini gözləyəcək. İnfrastruktur Nazirliyi kütləvi informasiya vasitələri nümayəndələri qarşısında 2 illik hesabat verdi. Georgi Amaşugelinin sözlərinə görə cari ildə 19 körpü inşa olunub. Su təminatı sistemi üzrə yeni layihələrə başlanıb. 841 ailə üçün yaşayış binaları tikildi, abadlaşdırıldı. Hesabata əsasən tarixi abidələr infrastrukturası yönündə də təqdirə layiq işlər görülüb. Daxili İşlər Nazirliyində öncədən planlaşdırılmış cinayətin baş vermə hallarına qarşı mübarizə üçün yaranmış Nazirlərarası Şuranın 4-cü yığıncağı keçirildi. Şura planlaşdırılmış cinayətin baş vermə hallarına qarşı milli planla 2013-14-cü illərdə görülən işlər haqda iclas iştirakçılarına məlumat verdi. Daxili İşlər Naziri Aleksandr Çiqaydinin təşəbbüsü ilə başlamış ailədə zorakılığa qarşı kampaniya davam edir. Bu dəfə kampaniya nəzdində Zugdidin Şota Mesxi adına Dövlət Tədris Universitetinin tələbələri və 10 saylı məktəbin şagirdləri ilə görüş təşkil olunub.